Yəni bu kəsi ki, gözü qolab, ki bir əziz gəlik, bir yaxçı qonaq gəlik, evi pak eylə bərabər, sonra mehmanı çağır, bu canı amadə ilə qonağıva. Ondan qonağı çağır girən, gərək qonağı çağırmağa bu canı amadə eləyəsən, aləm-i həqiqətdə gərək bu ürəyi el eləyəsən. Necə ki, zahir aləmdə, xarici aləmdə qonaq çağıranda evi təğir verirsən, evi təmiz eləyirsən, paçlayırsan, ət vurirsən, qonaq üçün yaxçı məqam ixtiyar eləyirsən, ürəyində imam-ı zaman üçün bir yaxçı məkan vericinə. Yatasan, durasan, eşikdə öləsən, çöldə, biyabanda, xiyabanda, hər nöqtəyi aləmdə olasan, amma bu qəlbi ver imam zamanı və sənin qəlbində hey ağa əyləşsin. Hey ağa sənin qəlbinə varid olsun. Bu qəlb ki imam zaman varid olsa, bu qəlb nə olar? Bu qəlb olar ərş-i pərverdigar aləm. Ərşullah olur bu qəlbi insan. Pəs ikinci mətləb bizdən budur, intizar. Peyğəmbəri İslam buyurdu, əfzəl o ibadəti ümməti intizar o fərət. Peyğəmbər buyurdu, böyütərin ibadət, ki ondan böyük ibadət aləmdə yoxdur. Budur ki, mənim ümmətim intizar çəkələr fərəc imam zamana. Onun üçün müntəzir olalar. Onun üçün müntəzir olan gərək imam-ı zaman istəyən də yaşaya ha, meyli ilə yaşamaya ha, hava-həvəsi ilə yaşamaya ha.